Diego. Kulağından çıkıyor. Asıl tuttu. Hoppa. Gel, korkma yakına. Anam. Ha, oldu, çekil. Deməli anamı saldı nəfəsə. Bir də göstərim. Uçub gedirdi günəz, düzdür. O bu apiroy kremindən. Gördüyünüz çubuğa. Bitti. Geçəni saxladıq. Ananı da saldıq nəfəsə. Bunu yaxından çək, ağaçlarınız istifadə eləsinlər. Apteklərdə, baytarı apteklərində var. Qaxta bütün apteklərdə var səhvələrlə. Gel dalımıza. Gide. Kökürsen şile var şimdi. Ananda boyuruk bu. Hala bırakmıyor. Gözlüksünler.